95'də gəlmişik, 2023-ə qədər biz buradayıq. 2 dəfə getmişik Sosial Müdafiə Nazirliyinə, o da ki, deyir ki, bizə atistat ver. 7-ci sinifdən çıxan atistat nətər verə bilər? Yetimçiliyi deyib, sübut elə. Mən yetimçiliyimi nətər sübut eləyirəm də. 3 saylı detdomda böyümüşəm, ondan sonra Bilgəhdə oxumuşam, 11 saylı inteqrasiya məktəbində. 7-ci sinifdən də əqli cəhətdə olduğuma görə bura gətirdilər. Dedim də, dedim, internet belə deyir, o hansı devirdə deyirsə, deyir, çıxardan olub. Təhsil Nazirliyinə də müraciət eləmişəm, ərizə də yazmışam, nə cavab gəldi, nə bir şey. Yəni, mənim oğlum veterandır, yəni müharibə iştirakçısıdır. Mən də hamı kimi istəyirəm, mənim evladımın evi olsun. Mən olmasa da olar, amma evladımı istəyirəm. Nazirlikdən gəldilər, dedilər sənədlər, biz pasportların kopyalarını verdik. Dedilər, masazırda verəcək. Elə oldu ki, 2014-cü ildir, deyəsəm. Yıqdılar, alınmadı, başqalarına verdilər. Noyabrın biri mənə məktub gəldi ki, növbə gözləyin, sizə verəcəklər. 10 ildir ki, verilmir. Hə, verilmir. Nəzir gətirəndə məcburi köçkünlərə də verirlər, bizə də verirlər, sağ olsunlar. Bayramlarda, şükür. Pasiyanla biz belə çıxmasında, yəni doğulandan internat uşaqlar hamımız bir yerdəyik. İndi yenə kimi, bu yaşımıza kimi də. İndi biz də istəyirik ki, bizim ayrı-ayrılıqsa ailəmiz olsun, biz də böyük, yəni uşağımız olsun, böyük yollara baxaq.